Happy Easter my Christian friends. Deməli belə, gəlin sizə bu Happy Easter barəsində danışım. Bu Bright Station'dır. Həm də burada qəşəng dekorasiyası var. Siz izləyin, mən də sizə bu Happy Easter-la bağlı bəzi məlumatlar vereyim. Happy Easter nədir də? Deməli, İsa'nın bizim dildə desək üçüdür. Bu da Holy Week-in, müqəddəs həftənin ilk bazar gününə düşür. Tarix müəyyən vaxtlarda dəyişir, amma belə hesablayırlar ki, bu müqəddəs həftənin Holy Week-in ilk bazar gününə düşür. Bu Holy Week nədir? Açın oxuyun da, Allah hamısını mən deyəsi deyiləm ki. Holy Week odur ki, İsa'nın elə bil bu dünyada olduğu son həftədir. Yəni bildiyiniz kimi deyirlər ki, İsa ölməyib. İsa göylərdədir, bizi izləyir. Allah aləm nə deyək? Deməli, həftənin yarısını diri olaraq keçirdib, yarısında ölü olaraq da. Yəni torpağa qoyulandan sonra vəssalamda söhbət ölüb. Bu gün də torpağa qoyulmağının ikinci gündür, yəni üçüncü gün deyək. İsa'nın üçü kimi qeyd edirlər bu günü. Bugün deməli maraqlı söhbətlər var. Yeyib içməkdir ancaq mən sizə deyim. Quzu kababı, nə bilim, grill quzu, sonra yumurta, nə qədər ürək istəsə cırılana qədər yumurta yeyirsiniz. Söhbət şokoladlı yumurtadan gedir. Beləncə yumurta da eləyirlər. Amma əsas məsələ bu şokoladlı yumurta və şokoladdan düzəldilmiş dovşandır. Ondan sonra cam müstədəsin ən böyük şokoladlı yumurta 8 metr düzəldiblər, rekord. Bu Easter hardan gəlir? Bu Easter'da böyük ehtimal bu Anglo-Saksonların tanrıçası var, yay tanrıçası, bahar tanrıçası belə deyək. Easter'ın adından gəlib, böyük ehtimal. Azərbaycanda isə Pasxa deyirlər də, yəni bunu Azərbaycanlılar Pasxa kimi tanıyır bu günü. Belə, sonra canım səhv etsin, İrlandiyada şeydir, bank holiday deyirlər, yəni tətil günləridir bu günlər. Sonra canım səhv etsin, biraz da bizim belə deyək də, Novruza oxşayır, yumurta məsələsi, sonra nə bilim, baharın gəlişi filan, Qurban bayramında da bəzi elementlər ola bilər, hansı ki, quzu yeyirlər. Bunlar normalda məsəl üçün deyək ki, yeyirlər donuz, sonra canım səhv etsin başqa şeylər, amma bu şeydə bayramda yeyirlər. Happy Easter, kef eləyin.